Dəyərli izləyicilərimiz, yenə mən Narınc Vəliyevanın təqdimatında qonağım var. Verilişi yenə də efirdədir. Bu gözəl cümə günlərində hər zamanki kimi saat 19:30-u göstərərkən yenə mən Narınc Vəliyeva sizlərlə görüşə gəlirəm. Amma bu gün çox maraqlı qonaqlarımız var. Bunu öncədən söyləyim. Ansamblımızda hər zaman olduğu kimi Səfiyar Talbovun elə rəhbərliyi ilə Nur İnstrumental ansamblıdır. Hoş gəlmisiniz siz də. Verilişimizin daimi sponsoru Salyanda yerləşən M Babud və Madeira mağazalar şəbəkəsidir. Dəyərli izləyicilərimiz, artıq bayram kampaniyalarımız bitmədi. Yenə də Salyanda yerləşən o möhtəşəm binadan istədiyiniz mebelləri alırsınız, hədiyyələr qazanırsınız. Əgər siz də evlərinizin interyerini dəyişmək istəyirsinizsə, nişanlı xanımlarımız, yeni evlərinizin gözəl görünməyini istəyirsinizsə, o zaman Salyanda yerləşən o 3 mərtəbəli binaya yaxınlaşırsınız. Elə cibinizdə nə qədər məvacib varsa, həmin pula istədiyiniz mebelləri alırsınız. Əgər siz 2000 AZN-ə qədər mebel alışverişi etsəz, xalça sizə hədiyyə veriləcək. Əgər bu 3000 AZN-ə qədər olsa, o zaman mobil telefon sizə hədiyyə veriləcək. Əgər bu 4000 AZN-ə qədər olsa, qızıl zinət əşyaları sizə hədiyyə veriləcək. Odur ki, dəyərli xanımlarımız, dəyərli bəylərimiz, evlərinizin interyerini dəyişmək istəyirsinizsə, tez bir zamanda Səlyanda yerləşən o 3 mərtəbəli möhtəşəm binaya yaxınlaşın, istədiyiniz mebelləri elə seçin. Bir də artıq görəcəksiniz ki, qapılarınız döyüldüb. Səlyanda yerləşən M Babud və Madeira mağaza şəbəkəsindən olan mebel qapılarınıza qədər gəldi, çatdı. Elə mən də Hafiz müəllimə, Hikmət müəllimə dərin təşəkkürümü bildirirəm. Keçirəm digər sponsorumuza. Digər sponsorumuz isə Sabirabadda yerləşən Zarif Stil mağaza şəbəkəsidir. Dəyərli xanımlarımız, əgər siz də gözəl görünmək istəyirsinizsə, gündəlik həyatınızda, ziyafət günlərində odur ki, elə siz də geyimlərinizi Zarif Stildən seçin. Elə gedirsiniz, geyimlərə uyğun ayaqqabılar, ayaqqabılara uyğun çantalar Zarif Stildən əldə edirsiniz. Əgər siz də uşaqlarınızın gözəl geyinməyini istəyirsinizsə, o zaman yenə Zarif Stilə müraciət edirsiniz ki, o qədər möhtəşəm, 2 mərtəbəli, elə demək olar ki, onu vermaqdır, mağazadır. Siz istədiyiniz nə varsa elə Zarif Stildən əldə edə bilərsiniz. Uşaqlarınız üçün ayaqqabılar, paltarlar, bijuteriyalar, parfümeriyalar, əgər harasa qonaq gedirsinizsə, Zarif Stilə girirsiniz, cibinizdə nə qədər məvacib varsa ona uyğun hədiyyələr də tapa bilərsiniz. Bizim elə personalımız çox gülər üzdür. Həm də zövqlü xanımlar var ki, sizin istədiyiniz paltarları, əgər siz harasa gedirsinizsə deyirsiniz, onlar ona uyğun sizlər üçün paltar, ayaqqabılar, çantalar seçirlər. Odur ki, mən də Zamin müəllimə dərin təşəkkürümü bildirirəm və Sabirabad, Sabirabada yaxın bütün regionlara və rayonlara müraciət edirəm ki, siz də geyimlərinizi elə Zarif Stildən seçin. Salyanda yerləşən M Babud və Madeira mağazalar şəbəkəsində siz yataq, qonaq, yumşaq, mətbəx, uşaq, mebel dəstlərini əldə edə bilərsiniz. Hər fəslə uyğun endirimlərimizlə sizlərin yolunuzu gözləyirik. Çatdırılma, quraşdırılma pulsuzdur. Nəqd alış-veriş edənlərə isə inanılmaz endirimlərimiz var. Əgər sizin nəqd alış-veriş etmək kimi imkanınız yoxdursa, elə biz onu da düşündük. Kredi şərtlərimiz çox asan, mağaza daxili həyata keçirilir. O möhtəşəm 3 mərtəbədən ibarət olan binadan məşhurlar da seçimini etdi. Elə siz də alın, razı qalın. Keyfiyyət çox gözəldir, necə deyərlər, gələrsən, görərsən. Qiymətlər çox münasibdir, hər kəs alsın, razı qalsın. Ünvan, Səlyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Əlaqə nömrələrimiz 050-320-69-99, 055-202-42-81, 055-202-12-41. Fəaliyyətə başlamış Zarif Stil mağazası qapılarını alıcılarının üzünə açdı. Burada zərif ziyafət geyimləri ilə yanaşı gündəlik idman üslubunda geyimlər, eyni zamanda aksesuarlar, çantalar, ayaqqabılar və parfümeriyanı əldə etmək mümkündür.
Hər mövsümə uyğun geniş çeşidli uşaq geyimləri də Məz Zərfsil mağazasında sizin yolunuzu gözləyir. Odur ki, yolunuzu Zərfsildən salın. Bəli, dəyərli müştərilərimiz, elə mən də Sabirabadda yerləşən Zərif Stil mağazasını seçdim. Dəyərli Sabirabadlılar, siz də buranı seçin, alın, razı qalın. Mənim də yolum Sabirabadda Zərif Stildən keçdi, çox bəyəndim, buyurun, gəlin. Əziz xanımlar, hər birinizi Sabirabadda yerləşən Zərif Stil mağazasında gözləyirik. Həm cibinizə uyğun, həm zövqünüzə uyğun. Nə istəsəz, bu mağazada var. Bəli, mənim təşkilatı dəstəklərim də var. Bildiyiniz kimi, Salyanda yerləşən MN Parfüm. Elə Xəlilzə Ultur küçəsində yerləşir 5 mərtəbəli binanın 1-ci mərtəbəsində parfümlər, bijuteriyalar. Nə istəsiniz, Salyanda yerləşən o parfümeriya dükanından əldə edə bilərsiniz. MN Parfümeriya dükanında xonçalar, nişan, toyxına xonçalar da siz sifariş edə bilərsiniz. Yüksək səviyyədə xanımlar sizin üçün xonçalar bəzəyirlər. Elə evlərinizə qədər istəsəz sifarişlərinizi evlərinizə qədər göndərə bilərlər. Mən də MN Parfümə dərin təşəkkürümü bildirəm, keçirəm digər təşkilatı dəstəyimizə. Digər təşkilatı dəstəyimiz isə Cəhizliklər dükanında, bu da Salyanda yerləşir. Elə Muğan Şadlıq Sarayı ilə üzbəüz. Və Cəhizliklər dükanında nə yoxdur ki, xanıma aid hər bir şey, qaşıqdan xalçaya qədər, texniki əşyalara qədər, nə istəsəz elə Sədaqət xanımın, Nəcməddin müəllimin dükanından əldə edə bilərsiniz. Amma Nurlan bəy elə həmin mağazada da fəaliyyət göstərir və onun bir Instagram səhvəsi var ki, hədiyyələr, altdan xətt cəhizliklər 071. Siz istədiyiniz nə varsa həmin səhvədən seçirsiniz. Bakı şəhərində anbarlarımız var ki, oradan bütün Azərbaycanımızın bölgələrinə istədiyiniz vaxtda, istədiyiniz saatda çatdırırlar. Və yetər ki, siz elə hədiyələr, altdan xətt cəhizliklər 071 ünvanına, Instagram səhifəsinə girirsiniz. Dərhal Nurlan bəylə əlaqə saxlayırsınız. Nurlan da sizin seçdiyiniz nə varsa o səhifədə qapılarınıza qədər göndərir və yaxud şəxsən də özü gətirir. Mən Nurlan bəyə də dərin təşəkkürümü bildirirəm. Artıq istərdim ki, keçəm qonaqlarımızın təqdimatına. Qonaqlarımızın dərkən bildiyiniz kimi hər zaman mənim verişim qonaqlı, qaralıdır, çox qonaqlarım olur. Bugün də bizim əzizimiz çox hörmətli bir insan qonağımdır və çox maraqlı söhbətlərimiz olacaq. Əvvəlcədən qeyd edim və istərdim ki, həmin insanı dəvət edim. Mahnıları hər biri sevildi. Mahnıları hər biri Azərbaycanda, Azərbaycandan kənarda yaşayan azərbaycanlılarımız tərəfindən qəbul olundu. O insanın şəxsiyyəti, özü, bütün hamını heyran etdi. Və mən istərdim ki, elə milyonların sevimlisi, bizim də sevimimiz Nadir Bayramlı dəvət edin. Buyurun. Xoş gəlmişsiniz Nadir müəllim. Xoş gördük. Necəsiz? Çox sağ olun. Qonağınız sizi gördük, yaxşı olduq. Bəli, qonağım var da. Qonaqlarınız var, qonaqlarınız. Bəli. Biz də bu günləri əziz tamaşaçılar qonaq olaraq bu efirdən Narınç xanımın, çox sevdiyim bu Narınç xanımın verilişindən, bu proqramdan sizləri salamlamaq istəyirəm. Və çox sevinirəm ki, bugün burada Narınç xanımla bərabər sizə, dəyərli tamaşaçılarımıza nələrsə, musiqilərimizlə, mahnılarımızla bir tövbəmiz, hədiyəmiz olacaq. Xoş gəlmişsiniz bir daha. Çox sağ olun, təşəkkür edin. Buyurun, bəyəndiyiniz yerdə əyləşin. Buyurun, digər qonağımı dəvət edim. Digər qonağım isə çox istedadlı bir gəncdir, çox istedadlı bir müğənnidir və musiqiçi ailəsində dünyaya göz açıb, elə uşaqlığından musiqilərlə böyüyüb və mən istərdim ki, Anar Yusufoğlunu dəvət edim. Buyurun. Bizi izleyen
Değerli tamaşaçılarımızı salamlayıram. Güzel istirahatlar arzu edirəm. Anar, sənin çox dəyərli səsin var. Çox sağ ol. Və mən inan ki, özüm də zövq alacağım bugün bu verilişimizdən. Çünki bilirəm ki, sən burada nələr edəcəksən. Təşəkkür edirəm. Təşəkkür edirəm. Xoş gəlmişsən. Buyur, bəyəndiyin yerdə əyləş mikrofonu, ver zəhmət olmasa. Bəli, qonaqlarım o qədər bir-birindən mənim üçün dəyərlidir ki, bilmirəm hardan başlayayım. Deyirəm, bəlkə 7 qardaşın bir bacısı var burada. Gözəl göçək bir xanımımız var, al qırmızı da giyinib, elə bahar təravətli, bahar görünüşlü, nazlı, incə xanımımızı, Günəş xanımı dəvət edim. Buyurun. Ulduzlar parıldayırdı, birazdan Günəş parıldayacaq buradan. Mən sənə təşəkkür edirəm. Bir çox daha... sağ olun, mən də sizə təşəkkür edirəm yenidən dəvət elədiyiniz üçün. Çox sağ olun. Təşəkkür edirəm. Günəş Bərdəli. Ansamblı da salamlayıram. Təşəkkür edirik, təşəkkür edirik Günəş xanım. Və buyur, buyur, əyləş elə Nadir müəllimi yanında, ya ortada əyləş, harada ürəyini istəyirsəm. Və digər qonağım isə bir aralar hər kəsin dilində bir mahnı var idi. Mən istərdim ki, məni müşahidə edəsiniz. O gözəl xanımdı, bu mənim canımdı. Mən onun xəstəsi, dəli ceyranımdı. Bəli, bu gözəl mahnının bəstəkarı özü musiqili meyxanaları çox gözəl ifa edir. Və mən hər dəfə də bildiyiniz kimi verilişimizə musiqili meyxanaçıları dəvət edirəm ki, çünki son zamanlar çox insanların zövqündədir. Belə müğənnilər, musiqili meyxana ustaları və çalışırıq ki, hər kəsin zövqünə uyğun qonaqlar dəvət edək. Elə bugün də bizim dəyərlimiz Emin Musayev dəvət etmişik. Buyurun. Çox sağ olun, xoş gününüz olsun. Mən sizə təşəkkürümü bildirirəm. Belə gözəl insanlarla, xüsusən Nadir Bayramlı, böyük sənətkarımızla, o həmişə gənclərə dəstək olub. Bəli. Biz bir verilişdə də olmuşuq, öz dəstəyini orada da göstərib. Təşəkkür edirəm belə bir insanlarla, hər birinə öz təşəkkürümü bildirirəm. Bəli, digər qonağım isə çox gözəl səsi var. Rusiyada yaşayan azərbaycanlılarımız həmin insanı çox dəstəklədi son vaxtlar və bir dəfə mənə bir SMS gəldi ki, Narınç xanım, bizim gözəl rayonlarımızdan biri olan Şəmkir rayonundan bir müğənni gəncimiz var ki, çox gözəl səsi var. Biz istərdik ki, o gənci sizin elə efirinizdə görək. Bu, haradasa bir ay olar ki, biz müzakirələr apardıq, onu tapdıq, onun səsini eşitdik, doğrudan da çox bəyəndik və istədik ki, elə bugün Nemət Şəmkirlini verilişimizə dəvət edək. Buyurun! Xoş gəlmişsən, Nemət. Xoş yerinizə gəlir həməşə, gözəl qonaqlara. Salamlayıram, hər birinə Allah var eləsin. Biz gənclərə dəstək olduğumuzda, bir də səyəcanlıyam, biz öyrə hesab edəsiniz. Biz gənclərə dəstək olduğumuza görə təşəkkür edirəm hər birinizə. Mən sənə təşəkkür edirəm. Buyur, əyləş, birazdan ifalarını da eşidəcəyik. Və mən artıq istərdim ki, Nadir müəllim bayramının gözəl bir ifası ilə davam edək. Nə deyirsiniz? Buyurun, izləyin. Qara gözlərinə aşıq olmuşam, şirin sözlərinə aşıq olmuşam. Qara qara gözlərinə aşıq olmuşam, şirin şirin sözlərinə aşıq olmuşam. Aşıq olmuşam, aşıq olmuşam, qara gözlərinə aşıq olmuşam. Aşıq olmuşam sənə yara, aşıq olmuşam, şirin sözlərinə aşıq olmuşam.
etmeyden, bu dilim usanmayı adını söylemeyden. Seni sen sana zeyleme, sev doyunca zeyleme, gözlerinle könlümü yıkıp bir an eyleme. Seni sen sana zeyleme, sev doyunca zeyleme, gözlerinle könlümü yıkıp bir an eyleme. Gezirsen niye yüreğimi üzürsen niye, benden uzak gezirsen niye yüreğimi üzürsen niye. Canımı aldın odlara saldın, canımı aldın odlara saldın. Leyli Leyli yandım aman Leyli Leyli Leyli. Siz süper ifa et. Mən bilirəm ki artıq o bir sizinə yadıma düşdü. Afaq xanım Bəşir qızı Azərbaycan Respublikasının xalq artisti. Biz salamlayırıq. Bizim gözəl aktrisamız və onların bir belə yumor teatr deyək, balaca mini bir səhv etmirəmsə xalq artisti Fatma xanım da orada rol alırdı. Belə bir mahnı oldu. Deyirsəndir onu yormasan, axşam evə gəlmə. Bunlar ayaqqabılarını çıxarıblar, bir oynayırlar. Həmin epizod gəldi gözümün qabağına. Artıq düşünürəm ki, ekran qarşısında əyləşən tamaşaçılarımız heç biri əyləşmədi. Nadir müəllimin bu gözəl ifaları ilə hər biri rəqs etdi. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Valla bir daha tamaşaçılarımızı salamlayayım və bildirmək istəyirəm ki, əslində mənim repertuarda başqa bir mahnı hazırlamışdım. İstəyirdim o ifa olunsun, səslənsin. Sən veriliş öncəsi dedin, o qara gözlərin qəmzəsi deyəndə dedim, aha, qoy sürpriz olsun. Narız xanımın bu istədiyi mahnı da elə bu papirin arasında. Çox o da səslənsin. Məncə yer varmış sən demə. Həqiqətən də. Çünki mən istərdim ki, hər zaman bax verilişlərimiz belə gözəl, dinamik olsun və digər qonaqlarımıza da bir daha xoş gəlmişsiniz deyirəm. İstərdim ki, ansamblimizin də üzvlərini bir-bir salamlayım. Səfiyar müəllim, siz də xoş gəlmişsiniz. Hər zaman olduğu kimi mən istərdim ki, yaxınlaşım, siz də elə qonaqlarımızı salamlayasınız. Buyurun. Çox sağ olun. Mən də bütün qonaqlarınızı salamlayıram. Nadir müəllim başda olmaq üzrə. Biz də sizləri salamlayırıq. Çox sağ olun, sağ olun. Elə gözəl insanlar dəvət edirəmsiniz. Siz olan yerdə həmişə gözəl olub da beləcə seçim edirsiniz. Təşəkkür edirəm mən. Allah sizdən olsun. Elə həm ansamblımı salamlayıram. Hamısı gözəl insanlardır. Çox sağ olun. Mən dərin təşəkkürümü bildirirəm. Nə yaxşı ki varsınız, nə yaxşı ki bizimləsiniz, dəyərli Səfiyar müəllim. Mən istərdim ki elə Emindən gözəl bir ifa gəlsin. Buyurun, dinləyin. Emin Musayev. O baxışlar qoymadı zəmbəndə,
de değer sende, değerli insanım olarsan mı? Ben istesem canım olarsan mı? Sevgili cananım olarsan mı? Ben istesem canım olarsan mı? Sevgili cananım olarsan mı? Bəs eşitsən xəstələnmişəm mən, sən özüm dərmanım olarsan mı? Bəs eşitsən xəstələnmişəm mən, sən özüm dərmanım olarsan mı? Sen canım olarsan mı? Sevgili cananım olarsan mı? Ben istesem canım olarsan mı? Sevgili cananım olarsan mı? Bəs eşitsən xəstələnmişəm mən, sən özüm dərmanım olarsan mı? Bəs eşitsən xəstələnmişəm mən, sən özüm dərmanım olarsan mı? Şəkillərimizi paylaşmışıq. Sənə Salyandan çoxlu salamlar var. Mən də bütün Salyanlara salamlarımı göndərirəm. Fərid sənə xüsusən salam göndərir. Deyir ki, Anar nə yaxşı bugün verilişinizdədir. Bu verilişi mütləq izləyirik. Axıra qədər. Fərid qardaşıma mən də təşəkkürümü bildirirəm. Efir vasitəsilə bütün bizi izləyən Salyanlarımızı salamlayıram. O cümlədən Azərbaycanımızın bütün bölgələrindən bugünkü gündə bizləri baxımlı verilişinizi izləyirlər. Hər kəsə təşəkkürümü bildirirəm. Çox sağ olsunlar deyirəm. Gözəl istirahətlər arzu edirəm. Bəli, mən də istərdim ki, bir təbrikim var, onu söyləyim. Sonra deyirəm Nadir müəllim, Anardan da bir gözəl mahnı gəlsin. Görək Anar bugün bizim üçün nə ifa edəcək. Bugün Məhərrəmin ad günüdür. Onu bacıları Gülarə, Gülnarə, qardaşı Ruslan, Nurlan və anası Növrəstə xanım təbrik edir. Mən də bu təbriklərə qoşuluram. Həyatda hər zaman hər bir şey ürəyinizcə olsun. Can sağlığı arzu edirəm. Bir daha ad gününüz mübarək olsun. Anar, səndən də elə gözəl bir mahnı gəlsin. Məhərrəmi də öz gözəl mahnınla təbrik et. Thank you.
mən illər boyu sevgiyə inanmazsa mənim həyatımın olağı əgər olmasaydım sən mən ulduz kimi parıldamazdım sənli gecələri əgər olmasaydın sən necə də gözəlsən bu sənə hər baxanda gözlərim deyir bunu sənə toxunanda nəfsim deyir qəlbində gizlən o zaman hissedir sən necə də gözəlsən bunu sənə hər baxanda gözlərim deyir bunu sənə dokunan nəfsindir qəlbimdə gizlən o zaman hissedir Ay sevgilim, gel sevgilim, vurulmuşam sənə bilirsən. Salma mükən, həstə yetdin, indi niyə mənə gülürsən. Ay sevgilim, gel sevgilim,
dinleyicilerimiz, benim bir təbrikim de var. Təbrikdən sonra artık burada bir hanım görürüm. Hanım odla, alovla gelip burada neler olacak, neler. Nadir müəllim, alem karışacak bu dəqiqə bir-birinə burada. Bəli, bugün kimin ad gündür? Bugün Şahinin 16 yaşı. Bilalın isə 14 yaşı tamam olur. Bu münasibətlə anası Zivər, atası Şirin, bibisi Sehraya. Sehraya xanım təbrik edirlər. Mən də bu təbriklərə qoşuluram hər birini. Vətənə, xalqımıza, elə ailələrinə layiq övlad olmağa arzulayıram. Və onlar mənim yaxınlarımdır. Mən onları ürəkdən təbrik edirəm. Can sağlığı, uzun ömür arzu edirəm. Arzu edirəm ki, həyatda nə istəkləri, diləkləri varsa həyata keçsin, xoşbəxt olsunlar. Əvvəl təhsil həyatlarında, sonra da şəxsi həyatlarında. Bəli, və mən Günəş xanım, gözəl xanım. Sən kimi görürsən burada? Bax, bir xanım da mikrofona zəhmət olmasa, bir xanım da sənin kimi bax al qırmızı geyinib gəlib bura. Düz deyirsiniz, xanım da mənimlə eyni rəngdə geyimdədir, amma fərqimiz odur ki, o rəqqasə geyimindədir, mən səksinə. Bəli. Ansambli da salamlayıram, Nadir müəllimi, qonaqlarımızı salamlayıram, Səfiyar müəllimi də salamlayıram. Çox sağ olun. Günəş xanım, səndən gözəl bir ifa gəlsin. Sonra artıq elə Günnar xanım da gözəl rəqsi ilə burada aləmi qatacaq bir-birinə, hər zaman olduğu kimi. Thank you.
Günəş Sənəm, gözəl bir mahnıdır, bəstəkarı, sözləri. Sözü və musiqisi Nicat Hacıyevə məxsusdur. Nariz xanım, bugün mənim çox yaxın qohumum, canım, ciyərim deyərdim. Həsən qardaşımın gül balalarının bir yaşı tamam olur. Oğlu, ağababa, balamız Allah saxlasın deyirəm. Minə xanım balanda Allah saxlasın. Hər iki balaları Allah saxlasın. Mən də təbrik edirəm öz növbəmdə. Təşəkkür edirəm. Xoşbəxt olsunlar. Təbrik edirik. Və dəyərli izləyicilərimiz, artıq bəzilərinin, mən hər dəfə deyirəm, bu verilişimizdə ola bilsin üçüncü dəfə deyirəm ki, zövqlər müxtəlifdir. Ola bilsin Günlar xanımı da gözləyənlər var ki, bəs görə sənin qonağın var verilişin Rəqqasə xanımı hardadır? Bəli, elə Günlarə xanım, Günlar xanım buradadır. Mən istərdim ki, gözəl göyçək Günlar xanım gəlsin, gözəl rəqsi ilə qonağım var verilişinə bir az da rəng qatsın. Nə deyirsiniz? Gözdə görüm onu mən tuta biləcəm. Uşaqlar mahnını verin. Mahnını təzədən verin. Görüm mən buna nə edə biləcəm burada. Dıxtısar, hələ qədəmə hitar.
edirəm, təşəkkür edirəm Günnar sənə. Xoş gəlmisən, xoş gəlmisən. Hər zaman qonağım var, verilişinin daimi rəqqasəsi. Gözəl Göyçək Günnar xanım, dəyərli izləyicilərimiz, bildiyiniz kimi əvvəllər bəyin bacısı xınanı gətirirdi. İndi artıq rəqqasələrimiz gətirir. Artıq dəb halına çevrilib, elə siz də gözəl, özəl günlərinizdə elə bax bu gözəl Göyçək Günnar xanımı görmək istəsəz, o zaman zənglər açın. Biz də sizin xınalarınıza, bax gözəl xanım rəqqasəmiz Günnarı göndərək, elə bax xına xonçası ilə rəqs edək də, odla, alovla, aləmi qaçsın bir-birinə, od alov olan yerdə xoşbəxtlik də olur. Bəli, mən sənə təşəkkür edirəm Günnar. Çox sağ ol bir daha gəldiyin üçün. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Dəyərli qonaqlarımızı və dəyərli ansamblimizi salamlayıram. Çox şadam, sizinlə bir efirdəyəm. Mən də şadam, Günnar, hər zaman olduğun kimi çox gözəlsən, gözəl rəngdə seçmisən. Elə odla, alovla gəldin, mahnı da çox gözəl idi. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi artıq Günnarı da yola saldıq. Amma bizim burada Şəmkirdən daha studiyamıza qədər bir gəncimiz gəlib, mən bayaq da söylədim. Elə mən istərdim ki, Neməti dəvət edim, gözəl mahnılarından bizim üçün canlı-canlı ifa etsin. Buyurun. Mən də doğulduğum, buraya başa çatdığım Şəmkir rayonuna bütün hər bir kəsə salamlarımı bildirirəm. O cümlədən bütün Azərbaycanımızı salamlayıram. Qonaqlarımızı təşəkkür edirəm. Rəşad qardaşımıza xüsusi salamlar olsun. Elə bu mahnı da Rəşad qardaşımızın şərəfinə gəlsin. Şərəfinə gəlsin. Bəli, bəli, buyurun. Thank you.
Heç bilmədik Niyə də sevdik sevəndə Heç bilmədik Niyə də sevdik sevəndə Heç bilmədik İndi nədən ayrıq Gözəl bir mahnı ilə bizi bax gözəl
səni sevənlər var. Artıq bilirəm ki, indi gözləyəcəklər ki, görəsən Anarın ifası haçan gələcək? Buyurun, izləyin. Anar Yusifoğlu. Ana gözlü səndən ayrı gecə Gözü yıldan alan yan semenle saçın yolu neyle. Çeçeğine çekil gözü iftiza. Hayda bakar biter.
gözəl ifaların üçün dərin təşəkkürümü bildirirəm. Nariz xanım, mən sizə bir daha dərin təşəkkürümü bildirirəm. Doğrudan, indi ola bilsin, hər kəs bilməz. Mən doğrudan sizin ailəyə böyük hörmətim var. Çox sağ olun, təşəkkür edirəm. Allah can sağlığı versin böyüklərinizə. Sağ olun, o cümlədən Ceyran balanı Allah saxlasın deyirəm. Çox sağ olun, təşəkkür edirəm. Təşəkkür edirəm ki, Nariz xanım məni sahib bu gözəl verilişinizə dəvət etmişsiniz. Mən səni gərək çoxdan dəvət edirdim. Hazırınıza təşəkkürümü bildirirəm. Nadir müəllim doğrudan böyük sənətkardır. Bu verilişlərə qonaq ona görə oluruq ki, gənclərə ən azından heç olmasa dəstək olaq. Çünki bunlar tanınması üçün müəyyən qədər tanınmış sənət adamlarının onların yanında olması vacibdir. Qaldı ki, istəyirəm anar haqqında öz fikrimi söyləyim. Buyurun. Nimət haqqında dedim inşallah ki, xanım qızımız da inşallah ki, o da ümid varam ki, o da gələcəkdə ümidləri doğrudacaq. O cümləndə də siz. Anar səsi çox yaxşıdır. Çox. Oxuyanda çox qaltanlı oxuyur, yaxşı ürəklə oxuyur. Düz eşidə bilir, ən əsası odur ki, yəni musiqinin notun səsi düz eşitmə çox vacibdir müğənni üçün. Zövqü də çox yaxşıdır. Birisi elə bir nəsillə o qollar qohumdur ki, mənə bayaq dedi, mən heç bilmirdim. Aha. Həsən ağa müəllim. Bəli, Həsən ağa müəllimi salamlayırıq. Səliyanımızın fəxri. O ailənin demək olar ki, bir üzvün, yəni qız evladı, məhz anarın bacısıdır. Bəli, bizim Elşənin həyat yollaşıdır. Buradan da Elşənə də salamlarımı göndərim Həsən ağa müəllimə bütün Səliyan ilə. Yəni ki, sənətkarlar çoxdur o evdən, obadan. İnşallah gələcəkdə sən də... Nadir müəllim, sizə dərin təşəkkürümü bildirirəm. İstərdim ki, artıq Nur ansamblindən, Səfər müəllim Talıbovun rəhbərliyi ilə Nur ansamblindən gözəl bir ifamız gəlsin. Sonra dərhal keçək yenə də qonaqlarımızın ifasına. Buyurun. Thank you.
Davud və Modern Mağazlar şəbəkəsində siz yataq, qonaq, yumşaq, mətbəx, uşaq, mebel dəstlərini əldə edə bilərsiniz. Hər fəslə uyğun endirimlərimizlə sizlərin yolunuzu gözləyirik. Çatdırılma, quraşdırılma pulsuzdur, nəqd alış-veriş edənləri isə inanılmaz endirimlərimiz var. Əgər sizin nəqd alış-veriş etmək kimi imkanınız yoxdursa, elə biz onu da düşündük. Kredi şərtlərimiz çox asan, mağaza daxili həyata keçirilir. O möhtəşəm 3 mərtəbədən ibarət olan binadan məşhurlar da seçimini etdi. Elə siz də alın, razı qalın. Keyfiyyət çox gözəldir. Necə deyərlər? Gələrsən, görərsən. Qiymətlər çox münasibdir. Hər kəs alsın, razı qalsın. Ünvan, Səliyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Əlaqə nömrələrimiz 050-320-69-99, 055-202-42-81, 055-202-12-41. Fəaliyyətə başlamış Zərif Stil mağazası qapılarını alıcılarının üzünə açdı. Burada zərif ziyafət geyimləri ilə yanaşı gündəlik idman üslubunda geyimlər, eyni zamanda aksesuarlar, çantalar, ayaqqabılar və parfümeriyanı əldə etmək mümkündür. Hər mövsümə uyğun geniş çeşidli uşaq geyimləri də məhz Zərif Stil mağazasında sizin yolunuzu gözləyir. Odur ki, yolunuzu Zərif Stildən salın. Bəli, dəyərli müştərilərimiz, elə mən də Sabirabadda yerləşən Zərif Stil mağazasını seçdim. Dəyərli Sabirabadlılar, siz də buranı seçin, alın, razı qalın. Mənim də yolum Sabirabadda Zərif Stildən keçdi, çox bəyəndim, buyurun, gəlin. Əziz xanımlar, hər birinizi Sabirabadda yerləşən Zərif Stil mağazasında gözləyirik. Həm cibinizə uyğun, həm zövqünüzə uyğun. Nə istəsəz, bu mağazada var. Mən dərin təşəkkürümü bildirirəm Səfiyyər müəllim Talıbova və Nur ansamblına bir alqış gəlsin. Çox gözəl ifadı və mən ümidvaram ki, hər birinizin ürəyincə oldu və deyirəm, dəyərli izləyicilərim, siz də gözəl və özəl günlərinizdə, toy günlərinizdə Səfiyyər müəllimin Nur ansamblını görmək istəyirsinizsə, görmək istəyin. Doğrudan da çox özəl, gözəl instrumentalistlərdir. Hər biri təbii ki, Səfiyyər müəllim başda olmaqla. Və mən istərdim ki, Eminə sualına müraciət edim. Emin, sənin o mahnın dünyanı götürdü, çox bəyənildi. Demək olar ki, hər kəs tərəfindən sevildi. O gözəl xanımdır, o mənim canımdır. Mən onun xəstəsi, o da dərmanımdır. O da dərmanımdır. Onu oxumayan müğənni yoxdur, inanmıram. El şənliklərində hamı müraciət etdi bu gözəl mahnıya. Necə oldu yarandı, necə oldu Nuriyə verdiniz bu mahnını? Mən ilk öncə Nadir bəydən üzr istəyirəm. Böyükdür, sənətkardır, Allah sana sağlığı versin. İnşallah biz də gənclər. Yəni, mən gözləmirdim. Mən Ruslan Səfəroğlu ilə işləyirdim. Mən bir gün ona mahnı verdim ki, bu mahnı aranjman olunmalıdır. Yəni, növbəti bir yeni mahnı kimi. Aha. Bir gün xəbər tutdum ki, elə sizin Şəmkirdə, Şitəpə toyunda orada rastlaşıb demonu göstərib Nuri bəyə. Mahnını bəyənib, Allah can sağlığı versin, oxudu. Düzdür, oxunuşdan da çox şey asıldı. Sözdə əlbəttə sözünü deyir. Sənətkara razılaşar fikrimcən. Bir gün mahnı oxudu, çıxdı. Mən maraqlandım ki, bu mahnını bəs bir mənə də deyərdin ki, mahnını oxudular, ora çıxartdılar, bura çıxartdılar. Hələ üstəlik orada bəndlərdə də dəyişiklik olub. Mahnının bəndlərini də dəyişdiriblər. Yəni, bunun namısına görə təşəkkür edirəm Ruslan Səfəroğluna. Yəni, Ruslan Səfəroğlu özü də yaxşı bilir ki,
insanların haqqına girmək olmaz, amma çox sağ olsun. Yəni hər şeyi bəli, dırnaq arası çox sağ olsun. Mən ona çox sağ ol deyəndə o başa düşür nə demək istəyirəm. Yəni bu axırı gəldi bizim başqa kanallarda biraz qalmaqal mən qaçıram elə şeydən. Çünki ilk addımımı atıram mən burada. İstəmərəm kimsə məni qalmaqalla tanısın. Sənətim əgər Allaha qurban olum veribsə, qismət varsa tanınır. Olmasa da can sağ ol. Bax belə Narınç xanım. Artıq yenə də sənin bəstən sayılır. Hər zərərdə bir xeyir var. Sən onu fikirləşmə. Müəyyən qədər səni tanımağında bəlkə daha bu məqsədə uyğundur. Çünki ola bilsin sən oxuyardın, heç populyar da olmazdı, hə o mahnı. Ola bilər ki, belə də olsun. Nuri çox gözəl səs tutur. Sən artıq oxumuşkən varsan. Yəni inşallah ki ondan da gözəl bir mahnı yazarsan, arada hələ bir bizi də səsləyərsən, bəlkə biz də sənə qoşulub. İnşallah. Buyurun mikrofona. Üzürsəm, inşallah Nadir müəllim, yəni yazarıq, sizə təqdim eləyərik. Və bu arada Yusif Səfərov bu yaxınlarda yəni bir mahnımı oxudu, uşaq deyiləm. Uğurlu olun inşallah. İndi Nadir bəylə də işləmək şərəf verər. Yəni gözəl sənətkar. İnşallah. Sensizliyə məhkum edirsən Kim nə deyib, nə söyləyib, yenə sənəsən Gəl ayrılmaq olub da mənim deyirsən Kim nə deyib, nə söyləyib, yenə sənəsən Gəl ayrılmaq olub da mənim deyirsən Axı görəsən, niyə beləsən Bir söz deməmiş, çıxıb gedir Yaxşısını tapacaqsan mı? Söylə, mənsiz daha xoşbəxt olacaqsan mı? Mənlə görüşdüyüm yerlərdən keçən zaman Məni xatırlayıb yada salacaqsan mı? Söylə, mənlə yaxşısını tapacaqsan mı? Söylə, mənsiz daha xoşbəxt olacaqsan mı? Mənlə görüşdüyüm yerlərdən keçən zaman Şükrənədi, dərdimə baxdı Sənis bilirsən mi, necə peşman olmuşam Könül verib sevdiyimə, səni yovaxdı Sənis bilirsən mi, necə peşman olmuşam Könül verib sevdiyimə, səni yovaxdı Axı görəsən, niyə beləsən Bir söz deməmiş, çıxıb gedir Yaxşısını tapacaqsan mı? Söylə, mənsiz daha xoşbəxt olacaqsan mı? Mənlə görüşdüyün yerlərdən keçən zaman Məni xatırlayıb yada salacaqsan mı? Söylə, mənlə yaxşısını tapacaqsan mı? Söylə, mənsiz daha xoşbəxt olacaqsan mı? Söz deməmiş, çıxıb gedirsən
yaxşısını tapacaqsan mı? Söylə, mənsiz daha xoşbəxt olacaqsan mı? Mənlə görüşdüyün yerlərdən keçən zaman məni xatırlayıb yada salacaqsan mı? Söylə, məndən yaxşısını tapacaqsan mı? Söylə, mənsiz daha xoşbəxt olacaqsan mı? Keçən zaman məni xatırlayıb yada salacaqsan. Və Nemət, gəl. Gəl yenə də bizim üçün gözəl bir mahnı ifa et, canlı canlı.
Bildiğiniz kimi qonağım var, verilişinin sponsoru Salyanda yerləşən Embaud və Madeira mağazalar şəbəkəsidir. Sabirabadda yerləşən Zarif Stil mağazalar şəbəkəsidir və təşkilatı dəstəklərimiz isə Salyanda 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşən MN Parfüm. Digər bizim təşkilatı dəstəyimiz isə yenə də Salyanda yerləşir Muğan Şadlıq Sarayı ilə üzbəüz cəhizliklər dükkanıdır. Hədiyələr, altdan xətt cəhizliklər 071 yazırsınız. Elə birbaşa Nurlan müəllimlə əlaqə saxlayırsınız. İstədiyiniz nə varsa Bakıda anbarlarımız var ki, oradan hər birinizin istəklərini
həyata keçiririk və istədiyiniz hər bir şeyi qapılarınıza qədər gətirib çıxarırıq. Və dərin təşəkkürümü bildirirəm. Bütün sponsorlarımıza və təşkilatı dəstəklərimizə istərdim. Günəş xanımdan da gözəl bir ifa gəlsin. Kanallarımızın birində mikrofona zəhmət olmasa deyərdin Günəş, özün haqqında məlumat verərdin. Azərbaycanın səsi yarışmasının 2016 laureat olmuşam Samir Cəfərovun komandasında. Buradan da Samir Cəfərova bütün komanda yoldaşlarıma salamlarımı göndərirəm. Çox sağ olun. Biz də sənə dərin təşəkkürümüzü bildiririk və Nadir müəllim darıxdıq sizin ifanız üçün. Darıxdıq.
Bəli, mən istərdim ki, sizdən də gözəl bir ifa gəlsin. Mən istəyirdim sonda bir lirik mahnı ifa edeyim, amma fikrimi yenə dəyişdim. Fikrinizi yenə dəyişdim. Oynaq mahnı ilə, şəm mahnı. Bəli, əla, buyurun. Musiqi ilə. Verilişimizi yəqin ki, yekunlaşdıracaq. Yox, emin bir yeni mahnısı olacaq. Bəli, onun yeni mahnısı olacaq, amma sizdən gözəl bir mahnı gəlsin. Gəstəyirsiniz, emin ifa etsin, siz sonda. Bəlkə belə yaxşı olur. Necə istəyirsiniz? Bəli. Onda o zaman Emin Musayevdən gözəl bir ifa gəlir. Dəqiq deyil, dəqiq olan zamandır, hər bir şey nisbidir. Artıq verilişimizə ayrılan zamanımız, bax, beləcə sona çatdım. Gördüyünüz kimi, bax, gözəl müğənnilərimizlə, gözəl söhbətlərimizlə, gözəl instrumentalistlərimizlə olan verilişimizin bir daha sonuna gəldik, çatdıq. Və mən dərin təşəkkür edirəm. Verilişimizin sponsorlarına, Səliyanda yerləşən Embavud və Madira Mağazalar Şəbəkəsinə dərin təşəkkürümü bildirirəm. Hikmət müəllimə, Hafiz müəllimə təşəkkür edirəm. Dəyərli izləyicilərimiz, əgər siz də evlərinizin interyerini dəyişmək istəyirsinizsə, əgər mebellər alıb hədiyyələr qazanmaq
qazanmaq istəyirsinizsə, mobil telefon, qızıl zinət əşyaları, xalçalar qazanmaq istəyirsinizsə, o zaman Salyanda yerləşən o möhtəşəm binaya yaxınlaşın. İstədiyiniz mebelləri, gözəl yeni mebellərimiz də gəlib ki, artıq hər birinizin zövqünə oxşayacaq. Və digər sponsorumuz Sabirabadda yerləşir. Sabirabada yaxın olan bütün rayonlara tövsiyə edərdim ki, xanımlarımız, uşaqlarınız üçün, özünüz üçün gözəl geyimlər, parfümeriyalar, müjteriyalar almaq istəyirsinizsə, o zaman heç bir yerə getmirsiniz. Eviniz qədər yaxın olan Zarif Stilə yaxınlaşırsınız. Zarif Stildə gözəl bax geyimlər. Gördüyünüz kimi mənim bax bu geyimim də elə Zarif Stildəndir. Dərin təşəkkürümü bildirirəm hər birinə. Gedirsiniz, istədiyiniz paltarları, geyimləri alınırsınız, çantalar, onlara uyğun ayaqqabılar, uşaqlarınız üçün mənşəyi bəlli olan brend mallar, ürək açıqlığı ilə alırsınız. Geyinirsiniz özəl və xoş günlərinizdə. Mən dərin təşəkkürümü bildirirəm Zarif Stilə, Sabirabadda yerləşir Zamin müəllimə dərin təşəkkürümü bildirirəm və təşkilatı dəstəklərimiz Salyanda yerləşən MM Parfüm, Salyanda yerləşən Cehizliklər dükanına, Nəcməddin müəllimə, Sədaqət xanıma və təbii ki Nurlana ən əsas dərin təşəkkürümü bildirirəm. Nurlanla siz birbaşa əlaqə saxlayırsınız. Hədiyyələr altdan xətt Cehizliklər 071 yazırsınız. İstədiyiniz nə varsa qapılarınıza qədər gətirib çıxarırlar. Çünki anbarlarımız tam Bakıda yerləşir. Xalçalar, texniki əşyalar, nə istəsə, texniki məişət əşyaları, təbii ki MM Parfümdə də xonçalar, xına, toy, eksklüziv xonçalar bəzədilir. Özün heyran qalırsan, orada olan parfümeriyalara, orada olan bijuteriyalara, gümüş zinət əşyalarına elə gedirsiniz, MM Parfümdən də əldə edirsiniz. Maşınların da gözəl eksklüziv bəzədilməsi MM Parfümdə həyata keçirilir. Mən də Müseybə dərin təşəkkürümü bildirirəm, Nurlana dərin təşəkkürümü bildirirəm hər birinə. Salyanda yerləşən M Babud və Modern mağazalar şəbəkəsində siz yataq, qonaq, yumşaq, mətbəx, uşaq, mebel dəstlərini əldə edə bilərsiniz. Hər fəslə uyğun endirimlərimizlə sizlərin yolunuzu gözləyirik. Çatdırılma, quraşdırılma pulsuzdur. Nəqd alış-veriş edənlərə isə inanılmaz endirimlərimiz var. Əgər sizin nəqd alış-veriş etmək kimi imkanınız yoxdursa, elə biz onu da düşündük. Kredi şərtlərimiz çox asan, mağaza daxili həyata keçirilir. O möhtəşəm 3 mərtəbədən ibarət olan binadan məşhurlar da seçimini etdi. Elə siz də alın, razı qalın. Keyfiyyət çox gözəldir. Necə deyərlər? Gələrsən, görərsən. Qiymətlər çox münasibdir. Hər kəs alsın, razı qalsın. Ünvan, Səliyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Əlaqə nömrələrimiz 050-320-69-99, 055-202-42-81, 055-202-12-41. Fəaliyyətə başlamış Zərif Stil mağazası qapılarını alıcılarının üzünə açdı. Burada zərif ziyafət geyimləri ilə yanaşı gündəlik idman üslubunda geyimlər, eyni zamanda aksesuarlar, çantalar, ayaqqabılar və parfümeriyanı əldə etmək mümkündür. Hər mövsümə uyğun geniş çeşidli uşaq geyimləri də Məz Zərif Stil mağazasında sizin yolunuzu gözləyir. Odur ki, yolunuzu Zərif Stildən salın. Bəli, dəyərli müştərilərimiz, elə mən də Sabirabadda yerləşən Zərif Stil mağazasını seçdim. Dəyərli Sabirabadlılar, siz də buranı seçin, alın, razı qalın. Mənim də yolum Sabirabadda Zərif Stildən keçdi, çox bəyəndim, buyurun, gəlin. Əziz xanımlar, hər birinizi Sabirabadda yerləşən Zərif Stil mağazasında gözləyirik. Həm cibinizə uyğun, həm zövqünüzə uyğun. Nə istəsəz, bu mağazada var.
Saçıma, vizajıma görə səliyəndə 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşən Fidan VIP. Fidan VIP-də gözəllik salonuna dərin təşəkkürümü bildirirəm. Ülviyə xanıma dərin təşəkkürümü bildirirəm. Günel xanıma o qədər möhtəşəm gözəl əl işləri var ki, gedin. Gözəl xanımlarımız, gəlin günü, elə gəlin toy günü. Bəzənin, elə bax Fidan VIP-də. Təşəkkür edirəm və sonda Səfiyar müəllim Talıbova dərin təşəkkürümü bildirirəm. Nur ansamblına, operatorlarımıza, səs rejissorlarımıza və bizim dəyərlimiz Nadir Bayramlının gözəl bir mahnısı ilə gecəniz xeyrə qalsın deyirik. Toz kimi qalxıb çeşmə başından bütün gözəllərin gözəli gülür. Toz kimi qalxıb çeşmə başından bütün gözəllərin gözəli gülür. Amma duyalım gülür bu xanım. Dodaqlarım eyli məzəli gülür. Dodaqlarım eyli məzəli gülür. Güllü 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 ay məzəli gülür. Güllü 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 ay məzəli gülür. Güllü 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 nə gözəl sən ay gülür. Güllü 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 ay məzəli gülür. Güllü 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 nə qəşəng sən ay gülür. Ay məzəli, ən əsgər qurbandı amor.